Satılmış mələk 4-cü hissə. Bu yer onunla görkərək gecənin qaranlığında saatlarla həm söhbət olduğumuz tərk edilmiş xaraba bir qəsr idi. Bu qəsr zalım generalın əzəmətli qəsri ilə çox yaxın məsafədə yerləşdiyi üçün bizə çox rahat imkan sunmuşdu. Qaranlıq və divarları uçulmuş köhnə zalın mərkəzində onu gözləyirdim. Gözlərimi ovuşdurduqdan sonra başlarımı diqqətlə ətrafıma yönəldib qulaqlarımı yan yörədən gələn səslərə qarşı şəkləmişdim. Bir müddət sonra qapının astanasında bir siluetin peyda olduğunu görüb diqqətlə o tərəfə doğru baxdım. Qaranlıqda parlayan gözlərini tanımamaq mümkün deyildi. Asta addımlarla ona doğru yaxınlaşmaq üçün hərəkətə keçsəm də mənə irəlləmək fürsəti tanımamışdı. İti addımlarla, hətta demək olar ki, qaçaraq qollarını bütün gücü ilə boynuma sarıyıb hönkürməyə başladı. İncə qollarını boynumda hiss etmək mənim üçün necə də təsvir olunmaz bir xoşbəxtlik idi. Lakin onun gözlərindən axan yaşlar xoşbəxtliyimin qatili olmuş, məni kədər ümmanının dalğaları arasına buraxmışdı. Mənim içimdə yaranan şiddətli bir istək məni bura məcbur etmişdir, əziz həmdəmim. Yanaqlarından aşağıya doğru süzülən yaşları silməyə çalışarkən, dedi. Bu istək zavallı insanların qəlbimdə köç salmış ehtiras ağacının meyvəsi deyil, əzizim. İnan mənə. Mənim cismani olaraq bu aləmlə heç bir əlaqəm qalmamışdır. Sən mənə inanırsanmı? Mənim cismimdən dəyərli olan ruhum da daha ilk başda da sənin səmiyyət və dürüstlüyünə özünü sevərək təslim etmişdir. Mən sizi sevirəm. Yalnız da sizi deyil, sizə aid olan hər şeyi. Geyindiyiniz yeyimdən tutmuş, görüşdüyümüz bu qəsvətli qəsir də daxil olmaqla hər şeyi səmiyyətlə sevirəm. İsti qucağımda ovunmaq üçün qəlbimdə yaranan şiddətli istəyi artıq geri çevirməyəcəm. Məni anlayırsanmı? Bəs göz yaşlarınızın səbəbi nədir, dedim. Əsir olmuş, satılmış bir qadının duyduğu sevizdən doğan göz yaşları sizi qorxutmasın. Siz bir mələksiniz. Satılmış bir mələk. Sizin ruhunuzun gözəlliyi mələk simanızdakı, cismani yaraşığınızın üzərində olan fövqal təbii bir gözəllik, qeyri-adi çalara malik olan ilahi bir qüvvədir. Sizin mənə verdiyiniz dəyər satılmış və bütün həyatının ali dəyərləri heçə sayılaraq qoca bir mülkədara peşkəş çəkilmiş qadını bütün qəlbi ilə utandırır. Ətrafa bir müddət ağır bir sükut çökmüşdü. Bu kəskin sükutun yaşandığı dəqiqələrdə danışan sadəcə baxışlarımız idi. Cazibəsi ilə qəlbimi oxşayan gözlərinin sonsuz dərinliklərinə baxarkən, bütün vücudumun xoş bir həyəcanla titrədiyini hiss etmək necə də təsviri mümkünsüz olan ilahi bir hiss idi, tanrım. İxtiyarsız şəkildə qollarımı onun çiyninə dolayaraq, narın vücudunu özümə doğru çəkdim. Qəlbim onun bütün mənliyi ilə mənə təslim olduğunu duyurdu. Məni düzgün anlamalısan. Mən əxlaqsız bir qadın deyiləm. Sadəcə həyatın görünməyən simasını yaradan, istək və arzuların qurbanı olmuş, fırtınalar yaşayan, sonsuz həyat ünvanında yolunu tapmağa çalışan adi bir kəsəm. Bizim həyatımızda özünə məxsus, danılmaz rolu olan cəmiyyətimizin nə dərəcədə zavallı və məntiqdən kənar qanunlar əsasında qurulmuşdur. Siz əxlaqsız deyilsiniz, dedim, füsunkar gözəllik. Əxlaqsız olan, Tanrının ona bəxş etdiyi övlad nemətini, həyatın çirkin üzünün xüsusiyyətlərinə qurban verən, sözdə atanız adlandırdığınız o rəzil insandır. Ağır sözlərimdən ötürü mənə əhv etməyinizi diləyirəm. Bu cəmiyyət əxlaqsızlığın nə olduğunu anlamaqda acizlik bataqlığına düşmüş cahil bir cəmiyyətdir. Sadəcə ittiham qılıncını zavallı və əzilən qadınlara doğru yönətmiş olan bu cəmiyyətin sağlam hesab olunan üzləri, qəlblərinin əxlaqsızlığın bütün çalarları ilə əhatə olunduğunu necə də anlamır, yaxud da anlamaq istəmirlər. Siz zamanın Anna Karenina'sı olduğunuzu çox güman ki dərk etmir ya da dərk etmək istəmirsiniz. Mən məktublaşdığımız zaman çərçivəsində, hətta ondan da əvvəl sizi düşündüyünüz dərin bataqlıqdan xilas etmək üçün yollar axtarmışam. Siz mənə qarşı necə mehriban və mərhəmətlisiniz. Bugün qəlbimdə həbs olunmuş cümlələri diqqətinizə çatdırmaq üçün əlimdən gələn səyi göstərəcəm. Siz mənim daha ilk söhbətimizdəcə xəyali qəhrəmanımıza çevrilmişdiniz. Axı siz dediniz ki, bəli, mən dedim ki, mənim qəhrəmana ehtiyacım yoxdur. Lakin bu mənim suni təbəssümün boğazından qopan cümlələri idi. Fəqət bu təbəssümün qalın zəncirləri ilə həbsə məhkum olmuş ruhumun bağrından çıxan sözlər idi, söyləmək ehtiyacı duyuram. Mən sizi bütün məlliyimlə, saf məhəbbətinizin verdiyi o güclə döyünən, qəlbimin dərinliklərində yaranan ülvi bir eşqlə sevirəm. Əgər cəmiyyət mənim sizə qarşı duyduğum bu məhəbbətdən dolayı
öz ittiham məhkəməsində mühakimə edərək mənə satılmış bir fahişə adı verəcəksə, mən bunu məmnuniyyətlə qəbul edəcəyim. Sizin sözləriniz ruhunuzu dərindən yaralayan kəlmələrdir. Siz nə satılmış bir mələk, nə də ki öz cismi və ruhunu cəmiyyətin iyrənc ehtiraslı duyğularına qurban etmiş bir fahişəsiniz. İzin verin, mən də çoxdandır ki zehnimi məşğul edib də, sizə söyləməkdən çəkinib imtina etdiyim fikirlərimi sizinlə paylaşım. Əlimi narın ovuzlarının arasına alaraq, diqqətli başlarını gözlərimdən ayırmadan sözlərimə qulaq kəsilmişdi. Uzun müddətdir ki düşündüyüm bu təklifi sizin diqqətinizə çatdırmaq niyyətindəyim. Bu düşüncələrinizi nahaq yerə mənlə paylaşmışsınız. Mən sizin işlətdiyiniz hər bir kəlməyə və o gözəl təfəkkürünüzdə yaranan bütün düşüncələrinizə aşiq olmuşam. Mənim qəlbimi məhəbbətin verdiyi uçsuz-bucaqsız ümmanın ağışına buraxan sizin xarici görünüşünüzdən ziyadə daxili dünyanız olmuşdur. Mən sizin düşüncələrinizi bütün diqqətimlə dinləməyə hazıram. Mən sizə ancaq bir yol təklif edə bilərəm, dedim. Əlimi surətlə narın ovuzları arasından özümə doğru çəkərək, asta addımlarla ondan uzaqlaşmışdım. Zehnimdə formalaşdırdığım düşüncələri dilə gətirmək mənim üçün çox çətin olsa da, fikirlərimi söyləmək məcburiyyətində idim. Anı bir hərəkətlə ona doğru çevrilib incə vücudunu yenidən qollarımın arasına almışdım. Bu alçaq əsarətdən qurtulmağın yolu yalnız mənim sizə doğru uzadılmış əlimi tutmağınız olacaqdır. Mən bunu cəsarətlə dilə gətirmək ehtiyacı duyduğum üçün məni əfv etmənizi xahiş etmək məcburiyyətindəyim. Mənimlə gəlin, xanım, mənimlə gəlin. İlk gördüyüm anda füsunkar gözəlliyinizə qəlbimi qapdırmış olduğum Asimanın saf və təmiz mələyi, mənimlə gəlin. Mən sizi bu qəsvətli zindandan, suni və əzabverici təbəssümlərdən ən nəhayətində cəmiyyətin riayət etməli olduğu heç bir vicdan qaydalarının qəbul etmədiyi mənasız məşğuliyyətlərdən xilas edə bilərəm. Sözlərimi dinlədikdən sonra göz yaşlarına boğulmuşdu. Sanırsınız ki, mən bunları düşünməmişəm? Hər zaman sizinlə gəlmək və ruhumla birlikdə dəyərsiz olan cismimi sizə təslim etmək üçün müxtəlif yol axtarmaqla yanaşı bu barədə təşəbbüslər də həyata keçirmişəm. Lakin anlayın məni, mən həqiqətən də əxlaqsız hərəkət hesab edilən bu əməlimdən ötürü ailəmi, əsasən də xəstə yatağında ölümlə mübarizə aparan anamı, cəmiyyətin kəskin qınağı ilə qarşı-qarşıya qoya bilmərəm. Hələ generalın qəzəbini demirəm, əzizim. Bilirsiniz, general çox kinli və şərəfi barəsində olan məsələlər haqqında amansız bir xüsusiyyətə sahib olan insandır. Buna görə də əfv edin məni. Ruhum sizin mənə uzatdığınız əli tutmaqda çox, həm də çox acizdir. Mən sizi fikrinizdən döndərmək üçün heç bir işə əl atmadan, saf və məsum qəlbinizin qəbul etdiyi ali hesab etdiyiniz qərarınıza hörmət edərək sizə və hər şeydən əlavə məsumiyyətinizin bütün çalarlarını özündə əks etdirən ruhunuza boyun əyəcəyim. Boyun əymək, əsla əzizim. Burada tabi olaraq boyun əyməli olan biri varsa, o da bu aciz qadındır. Siz mənim yer üzərində Tanrı tərəfindən göndərilən qurtarıcım, xilas yolum, bələdçimsiniz. Bu barədə fikirlərinizi əvvəlcədən duyduğum üçün düşüncəmi dilə gətirməkdən hər zaman çəkinmişdim. Və budur, qasılmaz olan qəlbimdə olmuş ümid qığılcımını söndürsə də, mən sizin ilahi qüvvənizə tabi olmaqdan əl çəkməyəcəyim, dedim. Sizin əsalət zirehinə bürünmüş ruhunuzun inciməsinə səbəb olduğumu bilmək mənə əsab çuxurlarının bağrına atacaqdır, əzizim. Lakin sizdən yalvararaq xahiş edirəm. Bu barədə qərarımı anlayışla qarşılayın. Qəlbiniz saf və mərhəmətli olan ruhunuz məndən incik düşməsin.